Dünya Elm Müsabiqəsi Science Slam ilk dəfə İqtisad Universitetində keçirilib. Müsabiqənin məqsədi elmi anlaşılmayan terminlərlə yox, tam fərqli üslubda populyarlaşdırmaq, tələbələrin tədqiqat bacarığını inkişaf etdirməkdir. Müsabiqəyə təqdim olunan tələbə araşdırmalarının qalibi xüsusi cihaz vasitəsilə ölçülən alqış səsi diaqnozu ilə müəyyənləşdirilir. Ayrı-ayrı ölkələrin inkişaf etməli reytingli universitetlərdə tətbiq olunur. Ümumiyyətlə, dünyada artıq biz 4-cü dövlətik ki, bunu tətbiq edirik və deyim ki, nəticələr çox da yaxşıdır. Gözləyirik ki, biz də ümumiyyətlə, bu yaradıcı mühitin, kreativ mühitin yaradılması üçün, tələbələr arasında bu elmi mühiti stimullaşdırması üçün bu mühüm vacib bir addımdır.